Əziz tamaşaçılar, nəzərinizə çatdıraq ki, 2017-2018-ci tədris ilinə ölkənin ümumtəhsil məktəblərinin 10-cu siniflərinin istifadəsi üçün nəzərdə tutulan ilk dəfə olaraq yeni təhsil proqramları, yəni kurikulumları əsasında tərtib edilən dərsliklərə və həmin dərsliklər üzrə müəllimlərin işləməsi üçün hazırlanan metodik vəsaitlərə dair ictimai rəyin öyrənilməsi prosesinə başlanılıb. Bu barədə də ətraflı studiyamızın qonağı Təhsil Nazirliyinin Tədris Resursları Şöbəsinin aparıcı məsləhətçisi Vüsalə Əliyeva məlumat verir. Vüsalə xanım, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Bir öncə sizdən məlumat alaq. Bax, ictimai rəyin öyrənilməsi, eləcə də ictimai bu müzakirələr hansı formada həyata keçirilir? Sabahınız xeyir olsun. Ümumiyyətlə qeyd eləmək istəyirəm ki, sualınızı cavablamamışdan öncə ümumtəhsil məzmununu özündə əks elətdirən dərsliklər cəmiyyətdə, xüsusən də Azərbaycan cəmiyyətində hamının diqqətlə, xüsusi həssaslıqla yanaşdığı məsələlərdən biridir. Bildiyiniz kimi, sizin də məlumatınız olduğu kimi, biz hazırda 2017-2018-ci tədris ilində istifadəyə veriləcək dərsliklər üzərində işləyirik. Həmin dərsliklərin içərisində 10-cu sinif dərslikləri də vardır. 10-cu sinif dərslikləri 1-9-cu sinif dərsliklər nəslinin davamıdır. Yəni, gələn tədris ilində bu 10-cu sinif dərsliklərindən istifadə edəcək şagirdlər hazırda 9-cu sinif şagirdləridir. 10-cu sinif dərslikləri ilk dəfədir ki, yeni təhsil proqramları, kurikulumları əsasında tərtib edilib. Keçən ildən başlayaraq biz yeni tərtib edilmiş dərsliklərə dair ictimai rəyin öyrənilməsi prosesinə başlamışıq. Keçən tədris ilində biz bu prosesi ilk dəfə olaraq 9-cu sinifləri üçün həyata keçirtmişdik. Bu tədris ilində isə 10-cu sinif dərslik layihələri üzərində ictimai rəyin öyrənilməsi prosesinə başlamışıq. İctimai rəyin öyrənilməsi trims.edu.az saytı vasitəsilə həyata keçirilir. İctimai rəydə iştirak etmək istəyən, yəni dərslik layihələrinə dair öz təklif və iradlarını vermək istəyən istənilən şəxs trims.edu.az saytının ictimai müzakirə bölməsinə daxil ola bilər və oradan istədiyi dərslik layihəsini seçərək sol tərəfdə ayrılmış xüsusi sahədə öz təklif və iradlarını yazaraq bizə göndərə bilər. Amma kimsə müstəqil olaraq, yəni, sayt üzərindən deyil, sadəcə öz e-mail vasitəsilə irad və təkliflərini bildirmək istəyirsə, biz belə irad və təkliflərə də açığıq. Belə irad və təkliflər derslik@edu.gov.az elektron poçtu vasitəsilə bizə bildirilə bilər. Sadəcə statistik məlumat üçün deyim ki, dünənə qədər yalnız 10-cu sinif dərsliklərinə baxış sayı 3500-ə yaxındır. Nə vaxtdan etibarən artıq start verildi? Hardasa mən sizə deyim, mart ayının əvvəllərindən siz nəzərdə tutun. Bugünə qədər onda çox yaxşı bir statistik. Bəli, bu baxış sayının 3500-ə yaxın olmasına baxmayaraq, yəni rəylər bu qədər deyil. Mən çox istəyərdim ki, yəni bu dərslik layihələri ilə tanış olan şəxslər hər biri öz kiçik də olsa, böyük də olsa öz töhfələrini bu prosesə versinlər. Çünki rəy, təklif və iradlar həqiqətən də bizim üçün önəmlidir. Amma ən azından baxışın özü belə bu məsələnin bir aktuallığının göstəricisidir. Təbii ki, ikinci etapda bura münasibətin bildirilməsi, konkret bir təklifin, iradın bildirilməsi daha sizin üçün söylədiyiniz kimi gərəklidir, qənaət bəxşidir. Təbii ki, və mən bir onu da bildirmək istəyirəm ki, fürsətdən istifadə edərək, bəzən öz təklif və iradlarını yazan şəxslər belə bir fikir yarana bilir ki, onlardan mən təklif və iradımı yazdım, onsuz da mənim təklifimə yaxud iradıma hansı məqamda baxılmaya bilər. Mən onu xüsusən vurğulamaq istəyirəm ki, bizə daxil olan bütün rəy və təklifə diqqətlə oxunulur, emal olunur, nəşriyyatlara göndərilir. Təbii ki, orada konkret faktlar əsasında yazılan irad və təklifə hər biri dərslik layihəsi üzərində nəzərə alınır. Var mı elə bir kriteriyalar ki, məsələn, bu təklifi kim verir? Yəni, hər hansı bir yaş burada kateqoriyası və yaxud da burada hər hansı bir ictimai figur olması, yəni fərq varmı bunun sizin üçün, yoxsa yox? Yox, biz bərabər... Sərbəstdirmi? Valideyn, şagird, məktəbli, hər kəs mi öz fikrini bildirə bilər? Biz eyni hüquqluluğu, yəni bərabər hüquqluluğu təmin etmək məqsədilə biz burada konkret hansısa kriteriya qoymadıq. Yəni cəmiyyətin istənilən üzvü, istənilən təbəqənin nümayəndəsi, fərqi yoxdur. Bu valideyndir, şagirddir, müəllimdir, təqaüddə olan müəllimdir, yaxud ola bilər nənədir, babadır, yəni sadəcə nəvəsinin təhsili ilə məşğul olur. Hamı istənilən
şəxs daxil olaraq sərbəst şəkildə öz təkliflərini və iradlarını bildirə bilər. Biz belə təklif və iradlara hər zaman açığıq. Mən onu fürsətdən istifadə edərək vurğulamaq istəyirəm ki, yəni yalnız müəyyən vaxt ərzində ictimai rəyin öyrənilməsi prosesində biz təklif və iradları qəbul eləmirik. Yəni bundan əlavə biz keçən ildən başlayaraq hər bir dərsliyin titul səhifəsində dərsliyi hazırlayan nəşriyyatın elektron poçtu ünvanını qeyd etmişik. Aha. Bununla paralel dərslik@edugovaz elektron poçtunu qeyd etmişik. Yəni bilirsiniz ki, bir var dərslik layihəsi ilə yaxud dərsliyin özü ilə sadəcə tanış olmaq, bir də əyani şəkildə tədris prosesində aşkara çıxa biləcək hansısa problemləri, mübahisələri. O təcrübədə özünü daha yaxşı göstərir. Bəli, onda daha yaxşı göstərir. O vaxtda, yəni əgər hansısa bir problem yaxud sizə aydın olmayan hansısa bir nüans görünülərsə, onda dərsliyin titul səhifəsində qeyd olunan elektron poçt ünvanlarına yazıla bilər və müəyyən vaxt intervalında müəlliflərin yaxud onu hazırlayan nəşriyyatın mövqeyini istifadəçi birbaşa əldə edə bilər. Vüsalə xan, bu dərsliklərdə hansı yeniliklər əsasən tətbiq olunub və xüsusilə də növbəti tədris ili üçün söyləyək, hansı yeniliklər gözlənilir dərsliklərlə bağlı? Əgər söhbət konkret 10-cu sinif dərsliklərindən gedirsə, cari ilə bağlı bəli. Bəli. 10-cu sinif dərslikləri ilə bağlı mən onu deyə bilərəm ki, bu dərsliklər biraz öncə də qeyd etdiyim kimi 1-9-cu sinif yeni təhsil proqramları kurikulumları əsasında tərtib edilmiş 1-9-cu sinif dərsliklər nəslinin davamıdır və təbiidir ki, 10-cu sinif dərsliklərdə ilk dəfə olaraq kurikulum yeni təhsil proqramları, kurikulumları əsasında tərtib edilmişdir. Bu dərsliklər əvvəlki ənənəvi 10-cu sinif dərsliklərindən məzmun baxımından daha detallı desək, inteqrativlik, müasirlik, pedaqoji yanaşma, mövzuların şagirdlərə öyrədilməsində istifadə olunan mexanizmlər baxımından əvvəlkilərdən fərqlənirlər. Bundan əlavə, məsəl üçün, əvvəlki 10-cu sinif dərsliklərində yalnız şagirdlər üçün dərsliklər çap edilirdi, aha, amma yeni təhsil proqramları, kurikulumları əsasında tərtib edilmiş digər dərsliklərdə də olduğu kimi, 10-cu sinif dərsliklərində də dərsliklərdən əlavə həmən dərsliklərlə müəllimlərin işləməsi üçün metodik vəsaitlər də tərtib edilmişdir. Söylədiniz ki, baxış sayı kifayət qədər olsa da, amma hələ gözlənilən o rəy və təkliflər tam nəzərdə tutulduğu kimi deyil. İndi burada müddət də azdır, bunu da nəzərə haradasa almaq olar. Amma əsasən bu təkliflər nədən ibarət olur? İradlar olsun, hər hansı bir istəklər olsun, bir yığcamlaşmış bir məzmun çıxarsaq, nə demək olar? Təklif və iradlar istənilən qədər deyil deməzdim. Təklif və iradlar yəni gəlir. Sadəcə baxış sayı 3500 rəqəmin yanında. Paralel, bəli, ona deyil. Paralel olaraq daha kiçik rəqəmdir. Daxil olan rəy və təklif, bu da təbii bir prosesdir. Çünki hər bir dərslik layihəsi haqqında əvvəlcə həmən dərslik layihəsində baxılmalıdır, yüklənməlidir, tanış olunmalıdır ki, ondan müəyyən sonra bir zaman keçsin ehtiyac ondan burada. Sonra müəyyən bir zaman keçsin, bu tanış olunmaq intervalı keçsin ki, həmən dərslik layihəsində müəyyən rəy və təkliflər verilsin. Deməli, gələn rəy və təkliflərə belə nəzər salsa, biz orada təbii ki, təşəkkürlər də görürük, dərslik layihəsini bəyənənlər də çoxdur. Daha stimul vericidən başlayaq. Daha stimul vericilərdən, bəli. Həmən dərslik layihələrini bəyənənlər də kifayət qədər çoxdur. Amma təbii ki, biz yəni daha çox istəyirik ki, tədris ili başlayandan sonra qarşıya çıxa biləcək hansısa məqamlar əgər varsa indidən, onlar bizi indidən bildirilsin. Yəni, sevindirici haldır ki, mən onu vurğulayım ki, sevindirici olduğu haldır ki, dərslikdə hətta bizim əvvəlcədən düşünmədiyimiz məsələlərə də həssaslıqla yanaşılan məqamlar var. Daha çox mən vurğulamaq istəyirəm ki, milli mənəvi dəyərlər mövzusunda bizə təkliflər gəlir. Şagirdlərin yaş səviyyəsinə uyğunluq baxımından bizə daha çox təkliflər gəlir. Təbii ki, bütün rəy və təkliflər daxil olunandan sonra bu ictimai rəyin öyrənilməsi prosesi də başa çatdıqdan sonra rəylər növlərinə görə qruplaşdırılacaq və hansı qrup üzrə rəylərin daha çox gəldiyinin də bir analizi təhlili aparılacaq tərəfimizdə. Hansı müddətə qədər bu proses davam eləyəcək? Mən keçən tədris ilinin təcrübəsinə baxsaq, deyərdim ki, keçən il biz ictimai rəyin öyrənilməsini iyun ayına qədər, iyun ayının 17-sinə qədər davam etdirdik. Haradasa 4-5 ay intervalında bu proses açıq oldu. Hələ ki, dərslik layihələri sayta yüklənilir, yəni bütün dərslik layihələrinin sayta yüklənmə müddəti başa çatmayıb, amma düşünürəm ki, bu proses may ayına qədər gedəcək. Sərəxan, bir məsələni də daha da aydın bir şəkildə cavabını alaq sizdən. Özünüz söylədiniz ki, bəzi hallarda ola bilər ki, hansısa bir rəy verənlər
və yaxud da rəy gözlədiklərimiz düşünə bilər ki, mənim rəyim nə dərəcədə burada effektiv olacaq və nə dərəcədə buna bir bu münasibətimə ehtiyac var. Amma əgər biz bugün proqramın ilk dəqiqələrində bunun bir mövzu şəklində burada müzakirə eləyiriksə və bunu ictimaiyyətə təqdim eləyiriksə və siz də Təhsil Nazirliyinin bir rəsmisi kimi bu barədə danışırsınızsa, demək ki, artıq bu məsələ aktualdır. Təbii ki. Və bu məsələ gündəmdədir və bu münasibətlərə də, bu rəy və təkliflərə də, iradlara da kifayət qədər ehtiyac var. Yəni, bu sizin üçün gərəklidir. Təbii ki. Amma bütün bunların icrası prosesi konkret olaraq, siz söylədiniz ki, artıq hesablanacaq, sonra qruplara bölünəcək. Onların məhz yenidən o kitablara yeni bir nəşr formasına tətbiqi konkret olaraq hansı aylara nəzərdə tutulur? Yəni, bu tam olaraq bitdikdən sonra mı? Məsələn, ötən ilin haradasa müqayisəsini apararaq söylədiniz ki, iyun ayına. Yəni, bu ildə elə olsa, iyun ayından sonra mı artıq bu dərsliklərdə bu əlavələr, həmin o toplanılan irad və təkliflər əsasında əlavələr öz keçəyini tapacaq? Bilirsiniz, iyun ayında keçən il olmuşdu, amma bu mərhələli şəkildə baş vermişdi keçən tədris ilində. Bəli, düşünürəm ki, bu il iyun ayında yox, bu mən sizə dediyim ay ola bilər ki, bir qədər yəni aylarda fərq olsun, amma may ayına qədər biz ictimai rəyin keçirilməsini planlaşdırırıq. İctimai rəy bitdikdən sonra biz həmən rəy və təklifləri qruplaşdıraraq nəşriyyatlara ünvanlayırıq. Nəşriyyatlar tərəfindən, yəni nəşriyyatlar dedikdə nəşriyyatların müəlliflər kollektivi tərəfindən daxil olan təklif və iradlar hər biri analiz edilir, təhlil edilir. Təbii ki, məqbul hesab edilənlər bundan sonra dərslik layihəsi üzərində əlavə edilir və yenidən ictimai rəy nəticəsində əlavə edilmiş düzəlişlərlə birlikdə dərslik layihələri Təhsil Nazirliyinin ekspertləri tərəfindən nəzərdən keçirilir. Aha. Bundan sonra dərsliklər çapa buraxılırlar. Aydındır. Zəli xan, biz təşəkkür edirik. Yekun olaraq valideynlərə, şagirdlərə, ümumiyyətlə bütün təhsil ictimaiyyətinə bu məsələ ilə bağlı yekun sözləriniz varsa, yenə də fürsətdən yararlana bilərsiniz. Mən fürsətdən istifadə edib onu bildirmək istəyirəm ki, dərslik hər birimizin övladımızın, hər birimizin övladlarımızın, yaxınlarımızın istifadə etdiyi əsas tədris vəsaitidir. Ona görə hədəfimiz, Təhsil Nazirliyi olaraq hədəfimiz cəmiyyətin istifadəsinə yüksək səviyyəli, milli mənəvi dəyərlərin yazıldığı, aşkar edildiyi bir vəsait dərslik verməkdən ibarətdir. Fürsətdən istifadə edərək bütün valideynləri, ziyalıları, cəmiyyətin istənilən təbəqəsini dərslik layihələri ilə bağlı təklif və iradlarını verməyə dəvət edirəm. Təşəkkür edirik. Əziz tamaşaçılar, həm söhbətimiz Təhsil Nazirliyinin Tədris Resursları Şöbəsinin aparıcı məsləhətçisi Vüsalə Əliyeva idi və bir daha sonda vurğulayaq ki, Vüsalə xanım təşəkkür edirik bir daha sizə. Bir daha vurğulayaq ki, təhsil istənilən bir sahədə olduqca zəruridir. Bugünkü musiqili qonaq